Respublika üzrə pensiyaların fevralın 15-də tam ödənilərək yekunlaşdırılması nəzərdə tutulub. Dövlət Sosial Müdafiə Fondundan Yeni Avazkama bildirib ki, 2022-ci ilin 1 yanvar tarixindən etibarən tətbiq olunan pensiya artımının yanvar ayı üçün olan artımı fevral ayının pensiyası ilə birgə ödəniləcək. Bundan başqa 2022-ci il üzrə verilməsi nəzərdə tutulan 200 manat maddi yardımın rüblər üzrə bölünmə ilə ilk 50 manatı da fevral ayının pensiyasının üzərinə əlavə olunacaq. Həmin gün güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin də pensiyaları ödəniləcək.